Merhaba. Sabahınız xeyir. Hər vaxtınız xeyir olsun. Mehmet Bey, sizden eşitmek istərdik. Deyəsən, növbəti dəfə tufan qoparmışsınız. Sevinç Hanım, inanın siz, mən bugün hayatımda hələ bu qədər, belə deyək də, yorulmamışdım. Yəni, məni narahat edən bəzi suallar var. Misal üçün, sual, ən vacib sual odur ki, bu müsahibə 10 gün bundan qabaq yayılıb. Və bu 10 gün niyə susublar, nəyi gözləyiblər, kimi gözləyiblər, bu 10 gün içərisində nələr baş verib ki, bugün belə deyək, Milli Məclisdə aləm dəyib bir-birinə. Çünki belə bir nümunə də var idi. Erkin Qədirli ilə biz Avropa Şurasında kiçik bir müsahibə eləyəndə belə dərhal o müsahibədən bir neçə saat sonra növbəti gün Milli Məclisdə olan bir çox deputat başlayıblar buna münasibət bildirməyə. Və bu dərhal baş verir. Amma bu dəfə belə deyək də Vahid Əhmədov Erkin Qədirlidən daha çox detallı, daha çox belə maraqlı məqamlara toxunub. Amma burada sanki nəyisə gözləyiblər, səbir belə deyək də səbirə basmışdılar. Və mənim maraqlı oldu ki, bu gün nə baş verib? Niyə bu keçən həftə rezonans doğurmayıb? Niyə keçən həftə danışmayıblar? Bu günə saxlayıblar? Bax, o mənə bir vətəndaş olaraq, bir jurnalist kimi çox maraqlı ki, nə baş verib ki, bu birdən-birə belə olur. Çünki bu dünənin müsahibəsi deyil, axşam yayılmıyor, bu 10 gündür yayılıb, 10 gün. Və bax bu sualların cavabını mən istəyərdim tapım. Ona görə də mən sizə indi açıq da deyə bilmirəm ki, nə baş verib, niyə baş verib. Məsələ odur ki, yəni mən nəticə çıxartmışam ki, və ictimaiyyət də nəticə çıxardıb ki, deməli ölkədə sözün düzünü qismən belə danışmaq çox təhlükəlidir. Sən deputat, millətin vəkili olsan belə, ümumiyyətcə ağlından belə o düz sözü keçirdə bilməzsən. Yəni mən düşünürəm ki, bu gün Vahid Əhmədovun başına gələnlər bu həm də bir belə deyək də bir göstəricidir, bir səhnəcik qurublar ki, baxın. Ola bilsin ki, növbəti deputat kimsə ağlından keçirdər ki, mehmanla danışsın, daha səmimi olsun, daha cəsarətli olsun. Baxın sizi hamımızı cəzalandırarıq. Bax belə bir mənim üçün belə bir görüntü yaranıb. Bilirsiniz, mən öz fikrimi söyləyə bilərəm. Mənim bu məsələyə baxışım, məndə də belə olur ki, bir üstünə xeyli keçəndən sonra belə bir hökumətdən kampaniya gəlir. Mənim təxminim odur ki, hansısa vacib bir adamın qarşısına çıxıb ya video, kimisi onu qəzəbləndirib. Açıq danışaq da birinci şəxsin. Mən hətta mənə Bakıdan yazırdılar ki, bəs birinci adam Facebook-da izləyirmiş. Ona görə bizim trollar daha çox Facebook-da idi əvvəl. İndi vəziyyət necədir bilmirəm. Mən belə sizin öz təxmininiz nədir? Müsahibəni hansı belə deyək zəif simlərə toxunmuş ola bilər? Mənim ehtimalım odur ki, Sevinç Hanım, deməli nə demək istəyirdim? Məsələ odur ki, biz başa düşdük ki, deputatların hamısı bu müsahibəni izləyib. Burası aydın məsələdir. Əgər 120 deputatın hər biri bu müsahibəni izləyibsə, deməli bu nazirləri də, komitə rəhbərləri də, prezident aparatı da hamısı izləyib. İkinci məqam odur ki, Vahid Əhmədov mən düşünürəm ki, sadə və təsadüfi bir deputat deyil. O artıq 30 ildir ki, Milli Məclisdə oturur. Və onun müsahibəsində maraqlı bir qeyd var idi ki, həmin Vahid Əhmədov prezident İlham Əliyevlə birbaşa təmasdadır. Yəni o çox az sayılı deputatlardandır ki, hansı ki prezidentlə birbaşa əlaqəyə girə bilir. Misal üçün orada bildirib ki, Qubada bəzi problemlər var idi, mən birbaşa prezidentin özünə çatdırdım və bu məsələ həllini tapdı. Bax, mənə də o maraqlıdır ki, əgər bir deputat prezidentlə sıx münasibətdədirsə və bu adam 30 ildir deputatdırsa, Milli Məclisdə oturursa, deməli bu elə belə adam deyil.
Bu həm dövlətin dəstəklədiyi, həm hökumətin Milli Məclisdə gördüyü bir adamdır. Görmək istədiyi bir adamdır. Mənim ehtimalım odur ki, mən orada, yəni mənim ehtimalım odur ki, mən orada suallardan biri oydu ki, Vahid müəllim, Milli Məclisdə elə deputatlar varmı ki, hansı ki həm deputat kreslosunda oturur, həm də bizneslə məşğul olur. Və Vahid Əhmədov bildirib ki, bəli, kifayət qədər var. Mənim növbəti sualım o oldu ki, bəs niyə, necə ola bilər ki, Nizam İntizam Komissiyası Milli Məclisin bu deputatların fəaliyyətində göz yumur? Niyə orada bu qanunsuzluq baş verir? Və deputatın cavabı oldu, o oldu ki, bura Azərbaycanda deməli belə də olmalıdır. Yəni onun konkret cavabı olmuyor. Dedi ki, bəs bura Azərbaycandır. Belə də olmalıdır. Mənim orada fikirləşdiyim o söz orada əslində deputatlara yox. O söz əslində mən düşünürəm ki, Sahibə Qafarovanın belə deyək də Sahibə Qafarova toxunub. Ki Milli Məclisin sədri var, amma deməli Milli Məclisin sədri göz yumur da bu oliqarx deputatlara və onlar ona görə o deputat kreslosundan öz bizneslərini sığortalamaq üçün istifadə edir. Deməli Vahid Əhmədovun deməli o sözü mən düşünürəm ki, Sahibə Qafarovaya toxunub və Sahibə Qafarova da bütün deputatlara deməli bildirib ki, gəlin bu məsələni müzakirə edək. Niyə hətta mən bundan biraz daha çox əminəm? Çünki mən bütün deputatların bugünkü çıxışına qulaq astım. Məni təhqir ediblər, alçaldıblar, ay nə bilim, ağzına gələni deyiblər. Əcəb ediblər. Əcəb ediblər, deməli söyləsə adamın. Amma maraqlı məqam bütün deputatların arasında ancaq Razi Nurullayev bir maraqlı məqama toxunub. O bildirib ki, niyə Vahid Əhmədov Sahibə Qafarovanın beynəlxalq arenada apardığı fəaliyyət haqqında danışmayıb? Niyə onun uğurları haqqında danışmayıb? Amma məsələ də o idi ki, mənlə Vahid Əhmədov olan müsahibədə Sahibə Qafarovanın adı çəkilmir, onun haqqında danışmır. Bu necə nəticə çıxardıb ki, Sahibə Qafarova orada toxunub? Ona görə o incə bir məqam idi. Mən bildirdim ki, Vahid müəllim, əgər deputat bizneslə məşğuldursa, deməli Nizam İntizam Komissiyası və Milli Məclisin sədri buna ya cavab verməlidir, həmin deputatı cəzalandırmalıdır, mandatı əlindən alınmalıdır və əgər bu olunmursa, deməli nəsə baş verir. Vahid Əhmədov da bildirib ki, bura Azərbaycandır. Yəni o əslində sözaltı elə Sahibə Qafarovana toxunub və Sahibə Qafarova da bildiyiniz kimi Milli Məclisi sədridir və bu məsələni qaldırır. Bu məsələni qaldırır və canfəşanlıq deyilirdi ki, bəli deputatlar İntizam Komissiyasına ciddi şəkildə tapşırıq verirəm ki, bu məsələ araşdırılsın və deputat cəzasını alsın. Mənim məqamım odur. Çünki yenə deyirəm, o videoya prezident də baxa bilər, bütün dövlət strukturlarına və sair şəxslər baxa bilər. Amma mümkün olan şey deyil ki, 10 gün ərzində buna yəni o vəzifəli şəxslər baxmayıb. Çünki ilk dəfə idi ki, deputatla müsahibə bir gün ərzində 3 milyona yaxın baxış var idi. Bunun 500 mini YouTube-da idi, milyon yarım deməli TikTok-da, 1 milyon da Instagram-da. Mümkün olan şey deyildi ki, bunu 10 gün gözləyib və buna baxıb. Ona da inanmıram. Və ona da inanmıram ki, əsas məsələ. Ona da inanmıram ki, deputat Vahid Əhmədov öz başına məndən müsahibəyə razılıq verib də. Çünki biz o müsahibəyə o nöqtəyə gəlmək üçün, ondan görüşə gəlmək üçün. O bir 2 həftə vaxt istəmişdi, bildirmişdi ki, mehman biraz vaxt lazımdır. Mən də belə başa düşdüm ki, o kimlənsə məsləhətləşir, kimlənsə icazəni alır. Yəni bu məqamlar var da, bu mən onu yolda tutub müsahibə eləməmişəm axı. O müsahibəyə 2 həftə mən o deputatı belə deyək də demişdim ki, o nöqtəyə çatmaq üçün danışıqlar gedirdi, onun nazı ilə oynayırdıq, belə deyək də deputatın nazı ilə oynayırdıq ki, bəli bir açıq danışaq. Və mən ona görə əminəm ki, o müsahibəni elə belə verməyib. O cavabları özündən uydurmayıb. O əmin idi, rahat idi və icazəni də mən belə başa düşdüm ki, almışdı. Sadəcə bax bu orada bir dənə deputat dedi ki, Vahid Əhmədov
bir hansısa telhet blogerin qabağında özünü bomba oğlan kimi göstermek istiyor. Yani ben elə bildirirəm ki, Vahid Əhmədov elə həqiqətən də bomba oğlandı.